Salam əziz tələbələr, mən Məmmədova Humay, rəsm müəlliməsiyəm. Sumqayıtda 11-ci siniflərin abituriyenti və rəsm dərslərinə həvəskar başlayanlar üçün bir ay əvvəlcədən qeydiyyatı başlatmışdım. Bir çox tələbələrdən mənə zəng vasitəsilə və mesajlar vasitəsilə bəs Bakıda dərslərin qeydiyyatı nə vaxt başlayacaq deyə suallar verilmişdi. Mən bununla bağlı yanıma gələcək bütün tələbələrimə, şagirdlərimə, hətta valideynlərə qeydiyyatın bir ay sonra başlayacağını bildirmişdim. Hal-hazırda həm post, həm də video olaraq sizə çəkirəm və bildirmək istəyirəm ki, Bakıda sahil metrosuna yaxın, hətta deyə bilərəm ki, bir 2 dəqiqəyə çatacağınız ən asan yerdə sizləri rəsm dərsinə öyrənmək üçün dəvət eləyirəm. Ünvanı aşağıdan qeyd eləyirəm. Artıq qeydiyyatlar başlayıb. Mən bir kampaniya təşkil eləyirəm. İlk 10 nəfərə 120 AZN olacaq abituriyentlər. Həvəskar rəsm dərslərinə başlamaq istəyənlər isə 80 AZN olacaq. Kampaniyam bir ay müddətində davam edəcək və qeydiyyatı bu gündən başladıram. Əgər mənim rəsm dərslərimə qoşulmaq istəyirsinizsə, elə indidən müraciət edin.